Mən 80 manatdan dolana bilmirəm. Təqaüd kimi, müavinət kimi verilir. Çox sağ olsunlar. Yəni biz müharibə iştirakçıları demirəm ki, bir böyük nailiyyət bizim borcumuzdur. Xidmətimizi eləmişik. Vətən keşiyində durmaq da borcumuzdur. Həm hərbiçi kimi, həm müharibə iştirakçısı kimi bizim də borcumuzdur. Neft doğrusu Adnan Əhmədzadə, onun haqqında Azad Söz kanalında çoxlu video var və bundan sonra da olacaqdır İlham Əliyev onu cəzalandırmayana qədər. Amma məncə onu Adnan Əhmədzadənin oğru olduğuna görə cəzalandırmaz. Çünki elə bu oğurluqları Adnan Əhmədzadəyə İlham Əliyev tapşırır. Azərbaycanda rahat marketlər şəbəkəsi var. Mən bütün xalqa müraciət edirəm ki, bu videonu izləyənlər və izlətdirənlər rahat marketlər şəbəkəsindən alış-veriş etməsinlər, boykot etsinlər. Çünki onu idarə edənlər şərəfsizlərdir, namussuzlardır. Adnan Əhmədzadə Messi ilə şəkil çəkdirir, Azərbaycanın milyonlarını xaricilərə yedizdirir, amma öz qazilərinin pulunu kəsir, pulunu vermir. Rahat marketlər şəbəkəsini Adnan Əhmədzadə işlədir. İlham Əliyev bu işi ona tapşırıbdır. Onsuz da bütün Azərbaycanda milyonluq, o milyonluq bizneslərin sahibi, gerçək sahibi İlham Əliyevdir. Yerdə qalan o gördüyünüz kiçik, orta bizneslər var ha. Onlar da fərasəti olan insanlar Azərbaycanda işlədirlər. Amma söhbət 1 milyon, 10 milyona çatanda mütləq bütün bizneslər İlham Əliyevin ixtiyarına keçir. Gələk rahat marketlər şəbəkəsinə. Sizə səs yazısını dinlədəcəm. Bu Adnan Əhmədzadə qazinin pulunu vermir. Dinləyin və bu marketi, bu marketlər şəbəkəsini boykot eləyin. Görün hələ başqa nələr edirlər. Ora gələn müştərilərin başına nə oyun açırlar. Və bunun da hamısını Adnan Əhmədzadə bilir, amma atır peysərinə. Çünki görüb, bilib, peysərə atmağı da özünün prezidenti İlham Əliyevdən öyrənibdir. Nə qədər faktları göstərirəm mən, çəkirəm, oğurluqlarını ifşa edirəm, İlham Əliyevin gözünə soxuram, o isə görüb özünü vurur, görünməz deyə. Dinləyin bu səs yazısını, dəyərli azərbaycanlılar. Pulun necə oldu? Yarısı ödənimdi, o qalmış da 3 maddə yaxud pul ödənimdi, ödənimdi yoxsa yox? Artıq saatlar işte, 9 saat əvəzinə mən 13-14 saatlar qalırdım, buxad noşuz işləyirdim, mən amma belə danışmamışdı. Elvin İskəndarov bölgə müdürü məni işə götürən demişdi ki, sən tezdən gələrsən, saat 4-də işdən çıxatsan, gedib istirahat eləyərsən, hər gün tezdən işə çıxatsan. Biz belə danışıb razılaşmışdıq və başqa Neptunda işləyirdim, məni oradan çıxardıb, öz rahat marketdə işçi olmadığı üçün məni ora yönəltdi, bölgə müdürü olaraq. Orada işləyərsən 700 fiks maaşa danışdı, hər ayda 250 manat bonus olaraq bildirdi. Mən də bunu fikirləşdim ki, yəni bu əmək haqqı məni qani eləyər və belə deyim də, mən 80 manat təqaüd alıram, müavinət alıram da, vətən müharibəsi iştirak edəcəm bildiyiniz kimi. Demək, mən də ora gəldim, işlədim. Birinci ayın 13-dən səhv eləmirəmsə, işlədim. Düz ayın axırına qədər mənim sırf maaşımı verdilər. Dedilər ki, bəs bonus düşmür bu aydan sənə. Sən 20 günə yaxındır işləyirsən, bonusun yoxdur. Gələn aydan bonusun olacaq. Və mən gələn ay günü, növbəti ayı gözlədim. Növbəti ayda düz ayın 20-sinə qədər işlədim, polnismin, belə desək, bizim dildə Azərbaycanda iş saatı yoxdur. Yəni bu hər dəfə marketlərdə çox mən də görürəm, özüm də şahid oluram. Əlbəttə ki, yəni haqsızlıq var, haqsızlıq. Məni canımdan bezdirdilər. Buyur. Başda bu marketdə, bu rahat marketdə haqsızlıq var görürsən. Bəli, mən hal-hazırda Neftçilər 2 filialında işlədiyim yerdə müdür Azər müəllim idi. Orada belə deyək, Azər müəllim kimi mən də tanımışam. Adı da Azər müəllimdir. Onlar haqsızlıq nədir? Yəni nə deyim? Dəhşət haqsızlıqdır. Yəni mən ora tezdən gəlirdim, saat 8-də işdə olurdum. Axşam mən saat 8-də, 9-da, 10-da elə olur ki, mən işdən çıxırdım. Yəni mən deyirdim ki, Azər müəllim, mən dedim Azər müəllim, mən niyə tək işləmək? Başqa işçilərə qarşı bir dəfə məsəl üçün mən şahid oldum ki, orada bir qız əlində su kassa yanına gəldi, əlində su aldı. Məsəl üçün 1 manatlıq, misal üçün 50 qəpiklik bir su idi, əlində keçəndə kassanın böyründən. Bir addım qabağa keçdi, şundan sıxı da pul ödəmək. Keçdi kassanın böyrünə, yəni marketdən çölə çıxmamaq şərti ilə. Və mühafizə ilə bu Azər müəllim müdür, onu tuturlar, apardılar aşağı, mən də maraqlı olmaq üçün mən də vitrin dalından çıxdım, getdim, gördüm ki, bu qızı elə üstünə töküldülər ki, cinayətkar kimi də. Yəni, mən belə şey görməmişdim. Yəni, bu marketdə şəxsən mən işlədiyim yerdə bunu şahid oldum ki, aşağıda qıza dedilər ki, sən 100 manat, 150 manat pul bizim karta atmasan, pul göndərtdiməsən,
mən sənin ya sevgilinə, ya qardaşına, ya atana bildirəcəm ki, qızın oğrudur, burada tutmuşuq, oğruq eləyir. Kamera görüntüsünü də çıxardırlar, yazıq qızın da yəqin yadından çıxdı, iki addım qabağa atıb suyun. Hə, belə oldu. Bunlar belə pul qazanırlar. Mühafizə ilə əlbir olub, bax, həmən şəbəkədə. Neçələr şəkildə. Bəli, mən dəfələrlə görmüşəm. Bəli. Və üstəlik mənə, nəsə, onu qoyduq da bir kənara, mənə gələndə ki, məni bu işə götür. Əlim əlimə dəfələrlə də satış müdürü olaraq, rahat marketdə satış müdürüdür, ətin müdürü kimi fəaliyyət göstərir. Dəfələrlə mən ona demişəm ki, zəng vurmuşam, mənlə kobud rəftar eləyib, acı rəftar eləyib, danışıb düşmən kimi danışıb. Nə olsun, ev etiramsan, başımıza çıxmalısan. Deyirəm, ay müəllim, mən başımıza çıxmıram, sizdən artıq xahiş edirəm. Mənim maaşım düz deyil, tam deyil, faizə danışıb mən gəlmişəm, bonusa gəlmişəm. Mənim rəsmi maaşımı vergidən yayınmaq üçün siz 350 manat eləyirsiniz və əl maaşımı kəsirsiniz dəfələrlə və üstəlik bonusun 30 manat yemək pulu da onu da verməmişsiniz mənə. Xahiş edirəm, mənim maaşımı düzgün verəsiniz, sizdən artıq dərəcədə xahiş edirəm, mənə deyir ki, sənə düzgün verilib, telefonu ad boy verir və əks tərcədə yığıram bölgə müdürünə. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.